Hər vaxtınız xeyir, Azadlıq Radiosu TV kanalında Xəbər Ətər proqramıdır. Praqa studiyasında sizinlə mən Vaqif Məmmədli bugünkü xəbərlər. Azərbaycan Prezidenti İlham Əliyev sentyabrın 9-da Avropa Birliyinin genişlənmə və Avropa Qonşuluq Siyasəti üzrə komissarı Stefan Füllenin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə tərəflər arasında əməkdaşlığın inkişafı, şərq tərəfdaşlığı proqramı çərçivəsində əməkdaşlığın genişləndirilməsi, Dağlıq Qarabağ münaqişəsi, siyasi, iqtisadi və enerji məsələləri tərəfindən fikir mübadiləsi aparılıb. Qeyd edək ki, Bakıda Avropa Birliyi Şərq tərəfdaşlığı proqramına daxil olan ölkələrin görüşü başlayıb. İclasda tərəfdaş ölkələr arasında əməkdaşlığın perspektivləri müzakirə olunur. Nəzrin Nəzirova xəbər verir. Bakıda Şərq tərəfdaşlığı proqramına qatılan ölkələrin xarici işlər nazirləri toplaşıb. Onların 4-cü qeyri-rəsmi görüşü keçirilib. Görüşdən öncə jurnalistlər göstəriş alıb. Onlar müəyyən olmuş xəttdən irəli getməməli, sakit dayanmalıdırlar. Görüş başlayır. Açılış nitqində Avropa Birliyinin genişlənmə və Avropa Qonşuluq Siyasəti üzrə komissarı Stefan Füle Şərq tərəfdaşlığına daxil olan 6 ölkənin Avropa Birliyi üçün önəmini vurğulayır. Biz bu 6 ölkənin müstəqilliyini, ərazi bütövlüyünü və suverenliyini dəstəkləyirik. Bu görüş Avropa Birliyini daha yaxından anlamağa, sülh və sabitlik üçün birlikdə nələr edə biləcəyimizi müəyyənləşdirməyə imkan verəcək. Açılış nitqindən sonra görüş qapalı davam edir. 2 saatdan çox sürən görüşdən sonra nazirlər mətbuat konfransı verirlər. Avropa Birliyinin genişlənmə və Avropa Qonşuluq Siyasəti üzrə komissarı Stefan Füle Azərbaycanla tərəfdaşlığı yüksək qiymətləndirdiyini deyir. Mən qeyd etmişəm ki, şərq tərəfdaşlığında önəmli məqamlardan biri hər bir ölkənin suveren qərar vermək hüququdur. Azərbaycan burada çox önəmli rol oynayır. Bu suverenlik yalnız hansısa prinsip və ya siyasətə deyil, eyni zamanda real şərtlərə, real vəziyyətə əsaslanmalıdır. Onlardan biri də enerji təhlükəsizliyi məsələsidir. Bu sadəcə söz deyil, suverenlik və müstəqilliyə təminatın əsas şərtlərindən biridir. Hər hansı ölkə bu sahədə insarçı ölkənin girovuna çevrilməməlidir və Azərbaycan bu baxımdan çox önəmli tərəfdaşdır. Gələcəkdə daha da önəmli rol oynayacaq. Stefan Füle Azərbaycanda vətəndaş cəmiyyətinin önəminə də toxunur. Bir çox ikitərəfli görüşlər keçirdim. Vətəndaş cəmiyyətinin nümayəndələri ilə görüşdüm. Bu görüşlərdə belə bir inamımı ifadə etdim ki, hökumət və vətəndaş cəmiyyətinin nümayəndələri bu cəmiyyətin fəaliyyəti ilə bağlı çağırışlara bir yerdə baxacaqlar. Ona görə ki, son illər Azərbaycanda vətəndaş cəmiyyəti daralır. Mən Avropa Şurasının baş katibi və Azərbaycan prezidenti ilə müzakirələr aparmışam. Füle Bakıda keçirdiyi mətbuat konfransında Azərbaycanın Avropanın ən nüfuzlu təşkilatlarına olan Avropa Şurasına sədrliyini də xatırladır və ümid var olduğunu bildirir ki, Azərbaycan sədrliklə yanaşı öz ölkəsində həmin dəyər və prinsipləri daha dərindən bərqərar edəcək. Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədiyarov öz növbəsində komissarın Azərbaycanda vətəndaş cəmiyyətinin durumu və qeytələrlə bağlı fikirlərinə münasibət bildirir. Nazir Azərbaycanın qeytələrlə bağlı şəffaflığa nail olmaq istəyini dilə gətirir. Biz qeytələrdən daha çox şəffaflıq görmək istəyirik. Onlar Ədliyyə Nazirliyindən qeydiyyatdan keçməli, fəaliyyətinin hədəflərini qeyd etməlidir. Azərbaycan demokratik və açıq cəmiyyət yaradır. Ona görə də biz Avropa dövlətləri ilə eyni standartları tətbiq edirik. İnsan haqlarına gəlincə, qanunun aliliyinin pozulması mümkün deyil. Bəzi beynəlxalq qeydiyyatlar, təşkilatlar Azərbaycanı bu sahədə tənqid edir. Amma Azərbaycan bu ölkələr sırasında sonuncu deyil. Şərq tərəfdaşlığı proqramına qatılan ölkələrin xarici işlər nazirlərinin 4-cü toplantısı bugün başa çatıb. Şərq tərəfdaşlığı proqramına Azərbaycan, Belarus, Ukrayna, Gürcüstan, Moldova və Ermənistan daxildir. Ermənistan bu görüşə qatılmayıb. Stefan Füle Bakıya səfəri çərçivəsində vətəndaş cəmiyyətinin üzvləri ilə də görüşüb. Görüşdə vətəndaş cəmiyyətinin fəaliyyəti və son vaxtlar ölkədə hüquq müdafiəçilərinə qarşı təzyiqlərin artması müzakirə olunub. Azərbaycanlı mühacir ABŞ vətəndaşlığını qəbul eləmiş Səyyəd Nuri ölkədən çıxışına icazə vermədiyinə görə dövlət sərhəd xidmətini məhkəməyə verib. O, sentyabrın 4-də Ukraynaya getmək istəyərkən beynəlxalq hava limanında saxlanılıb. Səyyəd Nuri deyir ki, əgər qadağa davam eləsə, baş prokurorluqla Azərbaycan hakimiyyətini də məhkəməyə verəcək. Bunu o, Azadlıq Radiosuna müsahibəsində deyib. Mən dünən dəvət olundum Ağır Cinayətlər İdarəsinə və orada ifadəmi verdim 3 saat ərzində. Səyyəd Nuri istintaq idarəsində ona verilən suallardan heç nə anlamadığını deyir. Onun özünün də bilmədiyi cinayət işi ilə bağlı şahid kimi ifadə verməliymiş.
Yəni orada qoyulan sualların əksəriyyəti Azərbaycan siyasi həyatında 2007-ci ildən, 2008-ci ildən sonra baş verən hadisələr aid idi. Mən olan bu zaman ərzində də Amerikada yaşamışam və fəaliyyətim Azərbaycan, belə deyək ki, ümumiyyətlə siyasətlə bağlı olmayıb, sırf başqa, yəni biznes sahəsi ilə bağlı olub. Səid Nuri aktiv ictimai siyasi fəaliyyətə 2004-cü ildə başlayıb. O bir qrup gənclə Yeni Fikir Gənclər Hərəkatını yaradıb. Səid Nuri həmin təşkilatın sədr müavini, həm də AXCP-nin üzvü olub. Keçmiş Sovet dövlətlərində, məsələn Gürcüstanda və Ukraynada baş verən, yəni inqilablardan və oradakı gənclər təşkilatlarının rolundan ruhlanaraq oradakı gənclər təşkilatlarına bənzər bir təşkilat yaratdıq. Yəni ilk təşkilat idi Azərbaycanın, ilk müstəqil gənclər təşkilatı idi, yeni fikir idi. Və biz ilk öncə universitetlərdə öz ehlərimizi yaratmağa məşğul olduq, bununla yanaşı maarifləndirmişlər apardıq və bundan sonra artıq 2005-ci ilin yazından hətta müxalifət aksiyalara başlamışdan qabaq biz özümüzün icazəsiz aksiyalarımızı keçirməyə başladıq və buna görə də belə deyək, hakimiyyətin hədəfinə gəldik. Ölkədən çıxmasına 2006-cı ildə icazə verilən Səid Nuri elə həmin vaxtdan ABŞ-da yaşayıb. Bu müddət ərzində o 4 dəfə Azərbaycana gəlib. ABŞ vətəndaşı olduğu üçün hər gəlişində ondan viza tələb olunub. Yaşadığım ərazidə kongresmenin nümayəndəsi və senator və iki senatorun nümayəndəsi mənimlə telefon əlaqəsi qurdular və onlar bildilər ki, onlara bu haqda informasiya çatıb, onlar məsələni diqqətdə saxlayırlar və Azərbaycan hökumətinə sorğu göndərəcəklər. Yəni artıq kongres və senat səviyyəsində bu hadisəyə maraq var, bu baş verənlərə. Təbii ki, yəni bu uzandıqca buna daha çox maraq yaranacaq. Dövlət Departamenti Səid Nurinin Azərbaycandan çıxışına qoyulan qadağa ilə bağlı açıqlama verib. Açıqlamada deyilir ki, xaricdəki ABŞ vətəndaşlarının hüquqlarının qorunması ilə bağlı tədbirlər həyata keçirilir. Lakin keçirilən tədbirlərin detalları açıqlana bilməz. Atam xəstə olduğu üçün sırf ona görə gəlmişəm. Və o da 5 günlük səfər olmalı idi, yəni işlərimlə ola qədər qayıtmalı idim Amerikaya. Yəni planlaşdırılmamış bir şey oldu, həqiqətən gözlənilməz bir şey oldu. Qayıtmalı idim, məni ölkədən çıxmağa icazə vermədilər. Bundan başqa yalnız bir iki nəfər dostlardan gəldilər bizim evə, belə köhnə dostlardan, onlarla görüşdük. Yəni başqa heç bir siyasi görüşlərim olmayıb. Səid Nurinin vəkilindən dindirilmə ilə bağlı münasibət öyrənməyə çalışdıq. Vəkil Yalçın İmanov geniş məlumat verə bilməyəcəyini dedi. Ki bu adam şahid qismində dindirilibdi. QTT-lərə açılan cinayəti ilə bağlı şahid qismində dindirilibdi və ona kifayət qədər suallar verildi və həmin sualları cavabladı. Top prokurorluğun ağır cinayətlərinə dair işlər üzrə istintaq idarəsində və digər hər hansı bir məlumat əlavə eləyə bilmərəm. Bütün mümkün situasiyalara hazıram özlüyümdə və hər biri ilə bağlı konkret düşünülmüş addımlar planım var və sadəcə olaraq onu hal-hazırda açıqlamaq istəmirəm. Səid Nuri ölkədən çıxışına qoyulan qadağanın qeyri-qanuni olması ilə bağlı Bakı İnzibati İqtisad Məhkəməsinə müraciət edib. Xırdalanda məcburi köçkünlərin məskunlaşdığı 5 mərtəbəli binada baş verən partlayışla bağlı təhlükəsizlik qaydalarının pozulması və səhlənkarlıq maddələri ilə cinayət işi açılıb. Artıq Baş Prokurorluq və Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarından ibarət istintaq qrupu yaradılıb, iş üzrə zəruri istintaq aparılıb və müvafiq ekspertizalar təyin edilib. Sentyabr 8-də baş verən partlayışda 3 nəfər ölüb, 8 nəfər yaralanıb. Məlumata görə partlayışa səbəb qaz sızması olub. Bakıda bəzi marşrutlarda gediş haqqı dəyişib, qərar əsasən 23 marşruta aiddir. Tarif Şurasının qərarına əsasən 15 marşrut üzrə məsafə artırıldığından qiymətlər bahalaşıb, 8-də isə məsafə qısaldığından ucuzlaşıb, qiymətlər 5-15 qəpik arası dəyişir. Son günlər mətbuatda bəzi rayonlarda polis və bələdiyyələrin yas mərasimlərinə müdaxilə etməsi, qadağalar qoyması ilə bağlı məlumatlar dolaşır. Məsələyə münasibət bildirən dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı bu məlumatları rədd edib. O bildirib ki, yas mərasimi adət ənənədir və bununla bağlı yalnız tövsiyə təbliğat xarakterli iş aparılır və heç kimin ona müdaxilə etməyə ixtiyarı çatmır. Bəs gəlin görək, sıravi sakinlər bu məsələyə nəzər yanaşır. İslam Şıxanlinin Bakı küçələrində keçirdiyi sorğuya baxaq. Artıq xərc çəkməyə ehtiyac yox idi. İndi elədikləri qaydasındadır. Ancaq indi halvadır, qoğaldır, limonudur, qəndidir, çaydır. Bəsdir. Yox, yemək verməmək də olmaz yas yerində. Yox. İndi baxır neçə cürə məsələ verə bilərlər. Yemək neçə cür, yeməyin növləri var, neçə cür. İndi onun məsələ müəyyənlərin
Molla məsələ deyər ki, bu bişmişləri verə bilərsiniz. Bunları verə bilərsiniz, bunları verə bilməzsiniz. Beləncik. Məncə o şeylərin yeri yoxdur. Şirniyyatdır, sonra axır zamanlar hətta soğuk falan da qoyulur. Məncə onların yeri yoxdur. Yəni yas mərsimlərində bildiyimiz ən yaxşı yas yerlərində verilən şeylər ilk bizdə indi adətlər var. 1, 3, 7, 40 falan. İlk birinci günlər halva verilir. Məncə onların hamısı halva olmalı. Yəni axıra qədər elə də getməlidir. Görürsən ki, o bir şey verir, tutalım ki, mandarin boyu qoyur, apelsin, nəmlə. Ya buna nə lazımdır ki, yəni. Amma indi nə olsun ki, yasa gəlir. Eləsi var ki, uzaqdan gəlir də. Gözəl adımdır, amma bu kəsi bir dövlət əmri yox. Necə deyim onu? Belə olsa daha yaxşı olar deyə bir təklif kimi olmalıdır, sanırım. Çünki mən o hadisələr içində oldum. Sadə cəmaat başa düşmür. Elə bir dövlətdən kəsin əmir gəlib, belə olmalıdır. Belə bəzi etirazlar ortaya çıxır. Bu qədər. Aslında gözəl bir şey. Toya döndərmişik yas mərasimlərini. Bu hurafatdır, bir şuurluqdur və insanların bir məğzidir. Nə mənə deyirsiniz? Я по-русски скажу. Я считаю, что это вообще идиотизм, который присущ всех наций. Что от Германии, от Исландии, то до Новой Исландии. Это никак не может быть. Yox, o düzgün deyil. Məncə düzgün deyil. Əgər gəlibsə bu adam bəlkə ac gəlib, bəlkə susuz gəlib, sən ona yemək verilməlidir bu adama. Allah onu eləyənin atasına rəhmət eləsin. Biz 20 ildir onu deyirdik, axır ki o öz istəyimizə gəldik, çatdıq. Evet, o yaxşı addımdır. Yaxşı olma, savadlı addımdır, yaxşı addımdır, ancaq ki... Nədir yaxşı tərəfi? Yaxşı tərəfi odur ki, imkansız adam çoxdur, məsələn, şəxsən mən təqəvçüyəm, ancaq ki... Mən hansı yasa gedim, özəki indi yasa pul vermirlər, əslində verməlidirlər. Əgər elə idisə, Məhəmməd Peyğəmbərin devrindən, daha indiyənə qədər qadağa qoymuşsa, bu düzgündür öyle. Gedirsən, elə bir restorana gedirsən. Yəni, qadağa qoyulması düzgündür, lazımdır. Yas mərasimləri, Şadlı Saray kimi, toy kimi bəziyirlər süfrələr. Ehtiyac yoxdur. Yəni, süfrələrini reklam edirlər. Yəni, birinin var, imkanı var, eləyir, ancaq obrusunun yoxdur. Məcburən borca girir, xərcə girir, eləyir ki, kimsə gəlib, nəsə onun süfrəsinə deməsin. Yəni, belə şeylərə görə biz xoşlamırıq, razı da deyirik elə bir şeylər olmağa. Yəni, çox pis, o nə demək ki, niyə ki, mən... Düzdür, yəni dəmdəskah vermək də düzgün deyil, çox düzgün deyil, o dəmdəskah. No, heç olmasa, müəyyən bir qədər, əgər yəsi bacarırsa bu verməyə, bu nəyən pis çəkir. Atababa qədəsində, kim nayısa pendir çörək? Üçündə, yetisində, birində, eysan ancaq şirin çay olub, pendir çörək, ayrı heç bir şey. İndi baxacağınız reportaj isə hazırda ömürlük həbs cəzası çəkən keçmiş polis zabiti Hacı Məmmədovun keçmiş məkanı Qarabulağın bugünündəndir. Vaxtilə at oynadılan bu məkan indi Xarabalığa dönüb. Ətraflı Esmira Cavadova və Cəmil Məmmədlinin reportajında. İlk baxışda bu görüntülər bəlkə də çoxunuza elə bir şey demir. Bəs buranın Qarabulaq olduğunu söyləsək necə? 2000-2005-ci illərdə adı dillər əzbəri olan Qarabulaq. Müğənnilərin klip çəkdirdiyi, tanınmışların, ulduz sənətçilərin dincəldiyi Qarabulaq. Amma 2005-ci ilə dək. 2005-ci ildən sonra buralar yenə dillərə düşdü. Amma məzmun dəyişdi və Qarabulaq deyərkən arda-arda qətillər, bu ərazidə bastırılan müəmmalı ölülər göz önünə gəldi və təbii ki, Hacı Məmmədovadır. Hacı Məmmədovun faktiki sahibi olduğu Qarabulaq istirahət mərkəzinin bugününü görürsünüz. Daxili İşlər Nazirliyinin keçmiş yüksək rütbəli və yüksək vəzifəli zabiti silsilə ağır cinayətlər törətməkdə təqsirli bilinən Hacı Məmmədovdan söhbət gedir. O, 2007-ci ildə ömürlük həbs cəzasına məhkum edilib. Hələ 2005-ci ildə həbs olunarkən 2 illik istintaq üzə çıxarmışdı ki, bəzi cinayətlər elə Qarabulaqda törədilib. Qətlə yetirilmişlərin bir neçəsi də elə burada bastırılıb. Bunlar istintaqın üzə çıxardıqlarıdır. Bu daşların nə gizlətdiyini, bu yerlərin daha nələrə şahid olduğunu təsəvvür eləmək o qədər də asan deyil. Dəbdəbəli hovuzlardan, kotteclərdən və restoranlardan geriyə qalan bu xarabalıqdır. Bir də yerin altından çıxarılan cəsədlərin dağılmış torpaqları geriyə qalıb.
Sentyabrın 5-də Ukraynada atəşkəs elan edildikdən bu yana 5 Ukrayna hərbçisi öldürülüb, 33-ü yaralanıb. Bunu Milli Təhlükəsizlik və Müdafiə Şurasının sözçüsü Lysenko bəyan edib. O, sentyabrın 5-dən bu yana yaraqlıların müxtəlif istiqamətlərdə 89 dəfə hücum etdiklərini deyir. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov isə ümid edir ki, tezliklə Ukraynanın şərqinin statusu ilə bağlı danışıqlara başlanacaq. O, həmçinin Ukrayna ordusunu Donetsk ətrafına böyük qüvvə toplamaq və hücuma hazırlaşmaqda günahlandırır. Avropa Birliği Rusiya qarşı yeni sanksiyaları təsdiqləsə də onların qüvvəyə minməsini bir neçə günlüyə təxirə salıb məqsəd atəşkəs rejiminin necə işləməsi və sülh prosesini qiymətləndirməkdir. Bunu Avropa Birliği Şurasının sədri Herman Van Rompuy bildirib. Avropa Birliği bundan əvvəl bildirmişdi ki, əgər Rusiya atəşkəs rejiminə hörmət eləsə və öz qoşunlarını Ukraynadan çıxarsa, sanksiyalar dayandırılacaq. Bu saat olan xəbərlər bu qədər. Xəbərləri mən çatdırdım Vaqif Məmmədli. Azadlıq Radiosu az saytında hər gün yeni xəbərlərlə tanış ola bilərsiniz. Saytımıza mobil telefonla da baxmaq olar. Bundan başqa bizi Facebook və Twitterdə izləmək olar. YouTube portalında isə videolarımıza baxa bilərsiniz. Sadəcə Azadlıq Radiosu yazmaqla bizim bütün sosial şəbəkələrdəki səhifələrimizə girə bilərsiniz. Azadlıqda qalın.